Müstəqil Dövlətlər Birliyi Hökumət Başçıları Şurasının video konferans rejimində iclası keçirilib. Başnazir Əli Əsədov şura üzvlərinin diqqətini regionda münaqişədən sonraki vəziyyətə cəlb edib. Münaqişənin keçmişdə qaldığını qeyd edərək bir daha Azərbaycanın sülhə sabitliyə sadiqliyini ifadə edib. Başnazir bildirib ki, Azərbaycan Cənubi Qafqazın sülh, əməkdaşlıq və qarşılıqlı fəaliyyət regionuna çevrilməsi məqsədi ilə konstruktiv dialoq və birgə iş üçün açıqdır. Sülh sazişi ilə əlaqədar Azərbaycanın irəli sürdüyü 5 əsas prinsip Ermənistan tərəfindən qəbul edildiyini bildirən Başnazir qeyd edib ki, bu 5 prinsip beynəlxalq hüququn əsas prinsipləridir. BMT-nin nizamnaməsinə və Helsinki yekun aktına müvafiqdir. Qeyd olunub ki, Azərbaycan xoş məram nümayiş etdirərək Ermənistanla münasibətləri normallaşdırmağa, sülh sazişi imzalamağa və sərhədlərin delimitasiyasına hazırdır. Azərbaycan sülh müqaviləsinin hazırlanması üzrə öz nümayəndə heyətinin Ermənistanla sərhədlərin delimitasiyası və demarkasiyası üzrə milli komissiyanın tərkibini artıq müəyyən edib. Bildirilib ki, 2020-ci il 10 noyabr tarixli üçtərəfli bəyanatın erməni silahlı qüvvələrinin dəstələrinin Azərbaycan ərazisindən kənara çıxarılması nəzərdə tutan 4-cü bəndinin hələ yerinə yetirilməmiş qalması Azərbaycanı narahat edir. Üçtərəfli işçi qrup çərçivəsində davam edən görüşlərə baxmayaraq, üçtərəfli bəyanatın 9-cu bəndinə müvafiq olaraq regionda iqtisadi və nəqliyyat əlaqələrinin bərpasında irəliləyiş müşahidə olunmur. Rəsmi Bakı hər iki məsələ üzrə ən yaxın vaxtlarda ciddi irəliləyiş gözləyir və bu istiqamətdə zəruri tədbirlərin görülməsini vacib hesab edir deyə Başnazir Əli Əsədov vurğulayıb.